Mayın 1-dən uşaqların birinci sinifə qəbul prosesi başlayacaq. Məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin direktoru Eşqi Bağırov deyib ki, qəbulla bağlı bir sıra yeniliklərin tətbiqi nəzərdə tutulub. Valideynlər ölkə üzrə prioritet tətbiq olunan bütün ümumi təhsil müəssisələri prioritetin tətbiq olunacağı tarix və saat haqqında proses başlamadan öncə məlumat əldə edə biləcəklər. Məktəbdən kənar təhsil müəssisələrinə qəbul da elektronlaşdırılacaq. Bu il avtomatik olaraq birinci sinifə qəbul ediləcək şagirdlərin sayı da açıqlanıb. Belə ki, Azərbaycan bölməsi üzrə 82 minə yaxın uşaq məktəbə hazırlıq qrupundan avtomatik olaraq birinci sinifə keçiriləcək. Azərbaycan bölməsi üçün məktəb və müəllim seçimi mayın 3-dən sentyabrın 13-ünə dək olacaq. Tədris dili rus dilində aparılan məktəblər üçün müraciət edən uşaqlar müsahibələrdən keçməlidirlər. Onların həmin dil üzrə bilikləri, ilkin bilikləri qiymətləndiriləcək və bu müddət, deməli, çərçivə 3-17 may tarixlərində nəzərdə tutulur. Daha sonra qeydiyyatdan keçən uşaqlar may ayının 30-una kimi müsahibələrə dəvət olunacaqlar. Eşqi Bağırov onu da bildirib ki, sertifikatlaşdırmadan keçə bilməyən təxminən 200-ə yaxın müəllim öz ərizəsi ilə işdən ayrılıb. Ötən il uğursuz olan müəllimlər bu il növbəti dəfə sertifikatlaşdırmaya cəlb ediləcək. Bu il bildiyiniz kimi 30 minə yaxın yeni ixtisas müəllimləri cəlb olunacaq bu prosesə, yəni riyaziyyat və xarici dil müəllimləri. Onların sayı 30 mindir. Eyni zamanda ötən il ilk keçirilən sertifikasiyada uğurlu nəticə göstərə bilməyən, təxminən, səhv eləmirəmsə, 8 minə yaxın müəllim də təkrar sertifikasiyada iştirak edəcək. Qeyd olunub ki, bu il sertifikatlaşdırma iyun ayında keçiriləcək. İlk dəfə isə Naxçıvan Muxtar Respublikasında da təhsil verənlərin sertifikatlaşdırma imtahanı keçiriləcək. Həmçinin vurğulanıb ki, bu ilin ötən dövründə uşaq bağçalarında aparılan monitorinq nəticəsində 40-a yaxın müdir işdən çıxarılıb, 200-ə yaxın müdirə töhmət, xəbərdarlıq və şiddətli töhmət verilib. Direktor qeyd edib ki, məktəblərdə də monitorinqlər mütəmadi davam edəcək. Minayə Zamanova, Zöhrab Şirinov, Xəzər Xəbər.